Salam değerli izləyicilərimiz. Bir dənə qəşəng fürsətimiz var ki, əlimizdə. Sizi inandırım ki, həqiqətən də əldən qaçmaz. Tam yolun üstündə qiymət 49 min manat. Tam da büdcənizə uyğun, fürsəti qaçırmayın. Dəyərli izləyicilərimiz, sizi çox intizarda qoymaq istəmirəm. Keçirik təqdimata. Salam değerli TikTok ve YouTube short videosunun izleyicileri, tam yol ağzında çok qəşəng münasip qiymətə bir evimiz var ki, baxın, şirin suyuna qədər değerli izleyicilerimiz, hər bir şey mövcuddur. Deməli evimiz Altıdaş kürsünün içində yerləşib. Daxil olunan dəhlizimizə ki tavan hündürdür. Evimizin çox qəşəng müsbət aurası mövcuddur. Sizi inandırım ki, tam yol ağzında həm yol alırsan, həm ev alırsan. Dəyərli xanımlar, bura bizim mətbəximizdəki görürsünüz. Havalıdır, işıqlıdır. Boy ha boy geniş dolablarınızı yığmaq üçün böyük bir avantajlı mətbəxdir. Daxil oluram qonaq otağımıza ki, üz ağardan qonaq otağı çox qəşəng, sərindir. Evin elə bil ki, bu dəqiqənin özündə evin içində kondisioner işləyir. Bura bizim evlatlarımız üçün nəzərdə tutulmuş 2 çarpayı, bir dolablıq otağımızdır və daxil oluram digər otağımıza ki, dəyərli izləyicilərimiz, burada bizim görürsünüz geniş bir otağımızdır. Bu arada bunu deyim ki, qiymət 49 min manata deyilir və real alıcıya indirim olunacaq. Həqiqətən də bir avantajdır. Kafel mətbəximizə qədər hazır vəziyyətdədir. Real alıcısına cüzi indirim olunacaq. Yol alırsan, eyni zamanda həm ev alırsan, həm yol alırsan.